Salam, hər vaxtınız xeyir olsun. Xarici ölkələrin maliyyəsi fənnində sizi salamlayıram. Bugünkü mövzumuz dünya qiymətli kağızlar bazarı, fond və valyuta birjaları. Və bugün dərs gedişatında sizinlə 4 sual müzakirə edəcəyik. Bunlardan birincisi fond birjasının meydana gəlməsi, ikincisi fond birjasının inkişafı, üçüncü sual fond birjasının vəzifələri və nəhayət dördüncü sual fond birjasının milli xüsusiyyətləri. İlkin olaraq birinci suala keçid etmək istəyirəm. Fond birjasının meydana gəlməsi və inkişafı. Orta əsrlərin axırları dövründə böyük coğrafi kəşflər nəticəsində beynəlxalq ticarət sahəsi genişlənmişdir və ayrı-ayrı şəxslər üçün olduqca böyük olan iri pul məbləği tələb edilirdi. Bu isə səhmdar cəmiyyətin yaradılmasına, burada söhbət İngilis və Holland ticarət şirkətlərindən gedir. Konkret desək, o Hind şirkətindən söhbət gedir və bu şirkətin yaranmasına gətirib çıxardı ki, onlar da qiymətli kağızların ilkin iri emitentinə çevrildilər. Şimali İtaliyada əmtəələrin satışı və əqdlərin rəsmiləşdirilməsi ilə əlaqədar yeni institutlar formalaşmağa başladı. İlk birjalardan biri 1409-cu ildə Şimali Alpda yaradılmış birja olmuşdur. Bundan sonra iri ticarət mərkəzlərində 16-cı, 17-ci əsrlərdə Antverpində, Amsterdamda, Londonda və sair yerlərdə yaradılmağa başlamışdır. Fond birjasının sonrakı inkişafı kapitalizmin qələbəsi və təsdiqlənməsi dövrünə təsadüf edir. Lakin 17-ci əsrin 60-cı illərinin ortalarında o böyük rol oynamamış. Ona görə ki, bu dövrdə müəssisənin səhmdar forması geniş yayıma malik olmamışdır. Birjada dövriyyənin başlıca obyekti dövlət qiymət kağızlarından ibarət olmuş, lakin bu dövriyyənin həcmi o qədər də böyük olmamışdır. İlk səhmdar cəmiyyətinin meydana gəlməsi ilə birja dövriyyəsinin əhəmiyyəti kəskin artmışdır. Ona görə ki, bu dövriyyənin obyekti məhz səhm olmuşdur. 17-ci əsrdə bu kimi şirkətlər əsasən İngiltərədə Ost-Ind və West-Ind şirkətləri olmuşdular. Lakin bu şirkətlər öz vəsaitlərini dövlət istiqrazlarına qoymaq şərti ilə təsis edilmişdilər. Və bu şirkətlərin fəaliyyəti ondan ibarət idi ki, onlar ədva alveri ilə məşğul idilər və Hindistandan ədvaların Avropaya gətirilməsini, dəniz yolu ilə çatdırılmasını təmin edirdilər. Fond birjasının əhəmiyyəti 19-cu əsrin ikinci yarısından başlayaraq kapitalist təsərrüfatının müxtəlif sahələrində səhmdar müəssisələrinin inkişafı ilə əlaqədar olaraq daha da artmışdır. Bu da qiymətli kağızların buraxılışının artması ilə nəticələnmişdir. Və bununla da əlaqədar olaraq birja dövriyyəsi xeyli artmış və fond birjasında başlıca yeri məhz kapitalist müəssisələrinin səhm və istiqrazları tutmağa başladı. İkinci sualımız fond birjasının inkişafı. Birja getdikcə daha çox elmi-texniki tərəqqinin nailiyyətlərinə tabe olur. Belə ki, qiymətli kağızların alqı-satqısı tamamilə avtomatlaşdırılmış və kompüterləşdirilmişdir ki, bu da xərcləri xeyli azaldır və hesablaşma maşınlarının yardımı ilə pulun daha sərfəli yerləşdirilməsi üzrə xüsusi proqramlar işlənib hazırlanır. Birjanın rolunun gücləndirilməsi dövlət müdafiəsi nəticəsində də baş verir. Belə ki, qanunvericilik tənzimlənməsi sistemi böyük həcmdə möhtəkirliyə və fırıldaqçılığa yol vermir. Bundan əlavə, birja maliyyə kredit institutları vasitəsilə dövlətin kredit yardımı ilə təmin edilmişdir. Beləliklə, müasir mərhələdə bank inhisarının rolunun güclənməsi ilə əlaqədar olaraq fond birjasının rolu nəinki azalmış, əksinə artır. Birja bankları və digər maliyyə kredit institutları müəssisə, şirkət və əhalinin pul vəsaitlərini səfərbər edərək qiymətli kağızlarla əməliyyatı həyata keçirən yerə
yəni məkana çevrilmişdir. Bundan əlavə, hazırki zamanda fiktiv kapitalın, yəni saxta kapitalın həcmi xeyli artmışdır ki, bu halda vasitəçi kimi fond birjası çıxış edir. Bütövlükdə demək olar ki, fond birjası qiymətli kağızlarla möhtəkirliyin mərkəzidir. Qiymətli kağızların məzənnəsi birjada qiymətli kağızların tələb və təklifi arasında nisbətdən asılı olaraq kəskin enib qalxmaya məruz qalır. Bu enib qalxma bir birja möhtəkirini varlandırır və digərinin müflisləşməsinə gətirib çıxarır. Nəticə etibarilə fond birjası iri birja işbazları əlində kapitalın mərkəzləşməsinin güclü aləti xidmətini görür. Beləliklə, fond birjası birjanın bir növüdür, təşkilatı rəsmiləşdirilmiş, müntəzəm fəaliyyət göstərən bazardır və burada auksion əsasında qiymətli kağızların açıq alqı-satqısı həyata keçirilir. Fond birjasının üçüncü sual fond birjasının vəzifələri. Burada vəzifələrini sadalamaq istəyirəm. Fond birjasının birinci vəzifəsi bazar üçün yer təqdim etmək, yəni qiymətli kağızları onların ilkin sahiblərinə satmaq üçün və həm də onların təkrar satışı baş verə biləcək yeri mərkəzləşdirməkdən ibarətdir. Fond birjasının ikinci vəzifəsi tarazlı birja qiymətinin müəyyən edilməsidir. Bu vəzifənin yerinə yetirilməsi onunla mümkün olur ki, birja çox sayda həm satıcıları, həm də alıcıları toplayır, onlara bazar yeri təqdim edir. Burada onlar nəinki ticarətin şərtlərini müzakirə edirlər və razılaşmalar aparırlar, həm də konkret qiymətli kağızların mümkün dəyərini də müəyyən edirlər. Bundan əlavə, birja ticarətində nail olunmuş qiymətin reallığına etimad qazanmağa da çalışırlar. Birjanın üçüncü vəzifəsi azad pul vəsaitini səfərbər etmək və mülkiyyət hüququnun verilməsinə yardım etməkdən ibarətdir. Birja qiymətli kağızların alıcılarını cəlb etməklə emitentə imkan verir ki, özünün maliyyə öhdəliyinin əvəzinə investisiya üçün lazımi vəsaiti əldə etmiş olsun, yəni bir tərəfdən yeni vəsaitlərin toplanmasına, digər tərəfdən isə mülkiyyətçilərin fəaliyyət dairəsinin genişlənməsinə yardım edir. Dördüncü vəzifəsi fond birjasının birja ticarətinin aşkarlığını və açıqlığını təmin etməkdən ibarətdir. Bunları nəzərə almaq lazımdır ki, qiymətli kağızlara qoyulmuş vəsaitlər mütləq gəlir gətirməlidir fikrinə təminat vermir. Birjanın beşinci vəzifəsi öz fəaliyyətini arbitrajla təmin etməkdən ibarətdir. Arbitraj dedikdə mübahisələrin manesiz surətdə həll edilməsi üçün mexanizm başa düşülür. O, qarşıya qoyulmuş vəzifələri həll edə biləcək şəxslər dairəsini, həmçinin zərər çəkmiş tərəfin mümkün kompensasiyasını müəyyən etməlidir. Birjanın altıncı vəzifəsi birja zalında bağlanmış əqdlərin yerinə yetirilməsinə zəmanətin təmin edilməsindən ibarətdir. Bunun icrasına nail olunur ki, qiymətli kağızların etibarlılığına zəmanət verir. Birja assosiasiyası səhmdar cəmiyyət formasında yaradıla bilər, yaxud ictimai hüquqi institut kimi fəaliyyət göstərir. Dördüncü sual, fond birjasının milli xüsusiyyətləri. Fond birjası kapitalın ilkin yığımı dövründə meydana gəlmişdir. Birinci ticarət birjası 1531-ci ildə Antwerpində təsis edilməsinə baxmayaraq, Hollandiyada kapitalist istehsal münasibətlərinin çiçəklənməsi ilə əlaqədar olaraq ilk fond birjası 17-ci əsrdə Amsterdamda yaradılmışdır. İngiltərədə kapitalizm inkişaf etdikcə və onun dünyanın aparıcı ölkəsinə çevrilməsi ilə 18-19-cu əsrlərdə fond birjası bu ölkədə geniş inkişaf tapmışdır. Birjanın ilkin inkişafı dövlət borcunun artması ilə bağlı olmuşdur. Ona görə ki, istiqraza qoyulmuş borc kapitalı istənilən vaxt
pula çevrilə bilərdi. İlk səhmdar cəmiyyətinin meydana gəlməsi ilə birja dövriyyəsinin obyekti səhmlər olmağa başlayır. Və artıq dediyim kimi 17-ci əsrdə bu kimi səhmdar şirkətlərdən əsasən İngiltərədə Ost-Ind və West-Ind şirkətləri də olmuşdur. Buna görə də fond birjası kapitalizmin təşəkkülü dövründə müəyyən dərəcədə ilkin kapital yığımının mühüm amilinə çevrilmişdir. Dünya təcrübəsi sübut edir ki, ölkələrdə fond birjalarının sayının müxtəlif variantları mümkündür. İsveçdə, Fransada, İngiltərədə ölkə üzrə yalnız bir fond birjası fəaliyyət göstərir. Alman Federativ Respublikasında qiymətli kağızların 80%-i Frankfurt na Main fond birjasında cəmlənmiş, qalan 20%-i isə 7 xırda birjalar üzrə səpələnmişdir. New York fond birjasında ən ciddi səhmdar cəmiyyətlərinin səhmləri, qalan digərləri isə nisbətən kiçik birjalarda kotirovka edilir. Bazar iqtisadiyyatı üçün fond birjasının əhəmiyyəti qiymətli kağızların mütəşəkkil bazarı çərçivəsindən kənara çıxır. Fond birjası kapitalın likvidliyi problemlərində çevriliş etmişdir. Ona görə ki, investor üçün praktiki olaraq vəsaitin uzunmüddətli qoyuluşu ilə qısa müddətli qoyuluş arasında fərq demək olar ki, silinmişdir. Birja dövlət tərəfindən ictimai müəssisə kimi yaradıla bilər. Fransada, İtaliyada və bir sıra digər ölkələrdə fond birjası ictimai idarə hesab edilir. Birja həm də xüsusi sahibkarlıq prinsipləri əsasında, məsələn, səhmdar cəmiyyəti kimi də təsis edilə bilər. İndi isə bir neçə ölkənin fond birjalarına nəzər salaq. Amerika Birləşmiş Ştatlarının fond birjası, ABŞ-ın birja sisteminin əsas həlqəsi New York fond birjasıdır. Lakin bu birjanın üstün mövqeyi Amerika fond bazarını təşkilatı formasına görə monosentrist etmir. Fond birjasında nəzərə çarpacaq yeri həcmcə ikinci birja, həmçinin New Yorkda yerləşən Amerika fond birjası və regional birjalar tutur. Son 10 ildə ən böyük regional fond birjası Chicago Opsiyon birjasıdır. ABŞ-ın və bütün dünyanın ən böyük birjası olan New York fond birjasının əsası 1792-ci ildə qoyulmuşdur və təşkilatı formasına görə onun üzvlərinin mülkiyyətində olan korporasiyadır. Bu birjanın işinə onun üzvləri tərəfindən seçilmiş direktorlar şurası rəhbərlik edir. 1988-ci ildən onun tərkibi sayı dəyişməz qalır və 1469 nəfər təşkil edir. Hər il onlarla yerlər öz sahiblərini dəyişir, lakin bütövlükdə New York fond birjasının kontingenti yüksək sabitliyi ilə xarakterizə olunur. Bu da həmin birjanı müasir Amerikanın daha elit institutlarından birinə çevirir. Ölkədə 13 fond birjası mövcuddur. Onlar New Yorkda, Chicago, Boston, San Francisco, Kansas City, Los Angeles, Detroit, Yeni Orlean, Dallas, Philadelphia, Cincinnati, Salt Lake City'də yerləşirlər. New York fond birjası üstün mövqeyə malikdir. Burada səhmlərlə əməliyyatların 70%-dən çox aparılır. Onun tərkibində 1226 üzvdən 523-ü xüsusi korporasiyaların mənafelərini ifadə edirlər. Burada 140-a yaxın üzv isə öz adlarından çıxış edir. Birjada yerə görə haqq bir neçə 10 mindən 100 min dollara dək enib qalxır. İkinci nəzər salacağımız ölkə Böyük Britaniyadır və Böyük Britaniyanın fond birjası. Böyük Britaniyanın fond bazarı ölkənin maliyyə kredit mexanizminin əhəmiyyətli hissəsidir. Dövlət sektorunun geniş özəlləşdirilməsi birja kapitallaşdırılmasının artmasına xeyli təkan vermişdir. 1967-ci ildə ölkənin bütün birjaları Manchesterdə, Birminghamdə, Glasgow və Belfastda regional birjalarda birləşdirildi. Parlaq surətdə ifadə olunan liderlik London fond birjasına məxsusdur.
O, səhmdar cəmiyyətidir və birbaşa dövlət nəzarətinə məruz qalmır. Ona rəhbərliyi Mərkəzi Bankın səs hüququ olmayan bir üzvü daxil olmaqla 45 üzvdən ibarət olan Birja Şurası həyata keçirir. Şura 4482 üzv tərəfindən iclasda seçilir və Mərkəzi Bankla əməkdaşlığı ilə fond birjasının fəaliyyətini idarə edir. Böyük Britaniyada başlıca olaraq səhm və istiqrazlar buraxılır. Təqdim edənə qiymətli kağızlar buraxılışına da icazə verilir. Lakin İngilis emitentlərində bu zəif yayılmışdır. Xarici səhmlər kredit institutları tərəfindən həvalə edilmiş xüsusi depoda saxlanılır. Bağlaşmaya əsasən müəyyən müddətə rəsmiləşdirilir. İstiqrazlar kassa əqdləri vasitəsilə reallaşır. Cari kassa əqdləri müəyyən edilir. Birja ticarəti fond dəyərlilərinin böyük hissəsini əhatə edir. Ölkədə 22 fond birjası fəaliyyət göstərir. Lakin London birjası Böyük Britaniyada həyata keçirilən qiymətli kağızlar üzrə bütün əməliyyatların 60%-dən çoxunu özündə mərkəzləşdirir. Bu halda ticarətin 50%-i xarici mənşəli qiymətli kağızların payına düşür. Bu da Londonu dünyanın maliyyə mərkəzlərindən biri edir. 1936-cı ilin oktyabrında, yəni mövcudluğundan 213 il sonra London Fond Birjası yenidən təşkil edilmiş, yəni qiymətli kağızların ticarətinin qlobal mərkəzinə çevrilmişdir. Lakin London Fond Birjasının yenidən təşkilinin həqiqi səbəbi bu bazarın daha yüksək gəlirli olması idi. Belə ki, bu birjada komisyon əməliyyatları New York və Tokyo birjalarından 2 dəfə yüksək idi. Fransanın fond bazarına nəzər salsaq, görərik ki, Fransa fond bazarı dövlət inhisar tənzimlənməsi alətlərinin mühüm tərkib hissəsidir. 7 Fransa fond birjasının tərkibində Paris birjası parlaq ifadə edilən bir liderdir. Paris fond birjası aşağıdakılara bölünür. Rəsmi bazar. Burada əqdləri brokerlər bağlayır və onlar müştərinin adından girov qoyurlar. Qeyri-rəsmi bazar. Burada əsasən banklar əməliyyat aparırlar və azad bazar. Onun üzvləri müxtəlif banklardır. Qiymətli kağızların alqı-satqısını həm nağd hesablaşma, həm də müddətlə həyata keçirirlər. Fransız korporasiyalarının kapitallaşdırılması səviyyəsi xeyli yüksəkdir və hazırki zamanda 503 milyard fransız frankı təşkil edir. Onun gələcəkdə artması amili dövlət sektorunun çox hissəsinin özəlləşdirilməsi proqramıdır. Fransanın fond birjasında əsas yer xüsusi şirkətlərin səhmləri və dövlət istiqrazları vərəqələri tədavül edilir. Paris fond birjası öz fəaliyyətinə 18-ci əsrdə başlamışdır. Birjaların fəaliyyətə başlaması 1789-cu il hesab edilir. 1801-ci il qanununa əsasən birja brokerlərindən ibarət olan, yəni hökumət tərəfindən seçilən və təsdiq edilən şəxslərdən ibarət təşkilat olmuşdur. Fransada bütün fond birjaları dövlət idarələridir. Almaniyanın fond bazarına nəzər salaq. Almaniya Federativ Respublikasında Almaniya Demokratik Respublikası ilə birləşənədək 8 fond birjası Frankfurt, Düsseldorf, Hamburg, München, Stuttgart, Bremen, Berlin, Hanover fəaliyyət göstərirdi. Burada aparıcı mövqeyə bütün birja dövriyyəsinin 51%-ni reallaşdıran Frankfurt fond birjası malikdir. Çünki bu şəhər ölkənin əsas maliyyə kredit mərkəzidir. Əhəmiyyətinə görə ikinci yeri Düsseldorf birjası tutur. Onun payına Almaniyanın birja dövriyyəsinin 39%-i düşür. 1975-ci ilin 4 may tarixində 1896-cı il tarixli qanunu əvəz edən birja haqqında yeni qanun qəbul edildi və bu qanuna əsasən birjanın təşkili və hüquqi forması vahid şəkilə salınmış, yəni fiziki şəxslərin birjaya buraxılması təcrübəsi və birja əqdinin həyata keçirilməsi qaydası da müəyyən edilmişdir. Qiymətli kağızların alqı-satqısı üzrə birjanın funksiyaları kommersiya bankları ilə əvəz edilmiş, ona görə də şirkətlərin tədavülü məhdudlaşdırılmış, korporasiyaların kapitallaşması təxminən 580 milyard marka təşkil edirdi.
Burada istiqraz bazarı daha çox inkişaf etmiş, lakin birjada hər şeydən əvvəl dövlət və bank istiqrazları tədavül edilir. Almaniyada birjadan kənar bazarı azad bazar təmsil edir. Bu bazarları birjadan kənar qiymətli kağızların ticarəti üzrə iri banklar tərəfindən yaradılmış komissiya həyata keçirir. Və növbəti baxacağımız, nəzər salacağımız ölkə Yaponiyadır. Yaponiyanın fond bazarı haqqında söhbət açaq. Yaponiyada 9 fond birjası mövcuddur. Onlardan Tokyo Fond birjası New York və London birjalarından sonra dünyada üçüncü yeri tutur. Tokyo birjası 1878-ci ildə yaradılmışdır. Burada ticarət bir qayda olaraq daxili emitentlərin səhmləri ilə aparılır. Qiymətli kağızların təsbit edilmiş gəlirlə dövriyyəsi xeyli aşağıdır. Əsasən kassa ticarəti aparılır, müddətli bazar demək olar ki, yoxdur. Birjanın üzvləri birja əməliyyatlarını həyata keçirməyə Maliyyə Nazirliyindən icazəsi olan makler firmalarıdır. Fiziki şəxslər birjanın iştirakçıları ola bilməz. Birja firmaları birjaların fasiləsiz üzvü qismində çıxış edən öz nümayəndələri, vasitəçi firma və xüsusi brokerlər vasitəsilə çıxış edir. Alıcılar və satıcılar arasında vasitəçi olan makler firmaları özündə tələbi mərkəzləşdirir və qiymətli kağızların məzənnəsini də müəyyən edir. Yaponiyada fond birjasının fəaliyyəti qiymətli kağızlar və birjalar haqqında qanunla tənzimlənir. Birjanın fəaliyyətini bilavasitə Maliyyə Nazirliyi tənzimləyir. Tokyo, Osaka və Nagoya birjalarının hər birində 2 bazar fəaliyyət göstərir. Birincisi, daha çox məşhur qiymətli kağızların, yəni ən iri Yapon korporasiyalarının kotirovkasını, ikincisi isə nisbətən kiçik şirkətlərin kotirovkasını özünə daxil edir. Və ənənəyə sadiq qalaraq mühazirəni sitatla bitirmək istəyirəm. Fond birjası iqtisadiyyatın barometridir, lakin özü iqtisadiyyat deyil. Salamat qalın.